Kanala abone olmayı ve bildirişler açmayı unutma. Ne oldu? Çekil. Maçına binek. Yok evden kardeş çekilsin. Deniz bir tane çekil bu göre nasıl historiya çıxardı özüne. Ne eləmək istedim? Sevdim otur maşına rol döndür. Deniz gel otur. Ala çok garibə gəlir Deniz'den. Ala Triginta septim. Triginta septim garibə gəlmir, Deniz gəlir elə garibə. Ay bir dişdə, bir dişdə nə bir attım. Ala çü... Doldura bilsem söyle, çakinim ben aldım. Doldur, sağ olsun, deldurur. Ne, tamir ediysen? He. Aha, onda hiçbir şey, zor. Ya ben zivle sarsın, ne Allah. Nahid mahfi eləyəcək məni. Niyə? Ala maşını cırıq eləmiş. Fuh, yaşıldı keçdi. Tak, deməli burada təslim nöqtəsidir. Burada bu da mənim o birisi dostum Babaş burada. Hanı Babaş. Babaş Star Wars fanatıdır. Deməli təzə dostumla tanış ol Dəniz. O isə Babaş siqaret çəkir. Az siqaret çəkir. Ciyarın xıxıcır olacaq. Aleyküm salam. Necəsiz? Sağ olun. Siz necəsiz? Qəşəm motosikletiniz var. Xeyir olsun. Kirayədir. Hələ ki mənimdir. Ha, heç də. Allah eləsin. Sağ ol. Maska ilə gedəcəm. Prosta bir şey deyim. Bu maşınla da gedib işləmək olur, ət kəsən. Ala, polislər tut illegaldır da, yəni polislər tutsalar pesimizdədir. Belə. Paltarımızdan olur. Yox. Alo. Qovuldum. Qovuldun? Can brat, can mən sadə dedim baytarı həkimi götürməzdər. Yalandan. Orda bilib bilmədən gəlib şikayət edildilər. 3 dəfə oldu mənə də götürdülər atdılar. Ha, 3 şikayət elədilər, atdılar. Ziyana getmədin ki brat nəsə. Ha, qazanmışam 100 min falan. Uyda, həkim onda babatdı ki. 150 min, 2 demək həkimə gedəndə 100 min civarı bir şey pulum var idi. İndi 263 minim var. Dan, sen neçə günə qazandın o boyda pulu? 3-4 günə. 3-4 günə. Brat, mən həkim olmaq istəyirəm. Amma bir şey var da, sevdim. Durduq yerə qazanmamışam ki, gedmişəm, xəstələr sağıtmışam, onlar mənə pul veribdi. Yəni, and işləmişəm da, ona görə qazanmışam. Aa, maraqlı işləmişsən. Brat, biz bir dənə... Belə eləyə, biz qəssab olan var ya, paltar dəyişən yer. Gedə bir dənə orada... Görüşəyin hamımız. Yaxşı, mən planlarımızı danışaq. Ha, şeydir, baba götürüm gəlirəm, siz ora gedin, davay. Davay. Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Babaş. Babaş. Arada mənə cındırıq eləyir. Tak, Murat bir tane nokta koy da, ben havada fırlanıram. Buradan telefonda şeyini deyersin sen. Alın mı sana maaşını? Yok alacağım da gözle, biraz indirme aşağı. haklı yere vursam Murat. Haklı. Öldü. Öldü biraz. Ne oldu? Lezzet et yerindi. Ala öldüm de amık. Yaxşısa. Getdi o, tezdi. Brat, işıq görürüm, brat, işıq görürüm. Işığa getmə, işığa getmə bizə gel. Getmirəm, qətiyyəm pulum bak. Səhli yol deyə, brat, orasını alalım bir dəfə. Problem yox. Gözlər də yaxın gəlir, gözlər bunu alın qıcağıma fazla məhkimə. Brat, paltarımı dəyiş sonra qıcağına. Ləzzət elədi, ya, cındır. Ala, 20 saniyəm qalıb, ey. Ölmək heç kimə ləzzət eləmir, brat, amma, yəni... 8, 7, 6, neyse. Gözde neye göndermişsin? Həkim çağırır. Həkim çağırı göndermişim ama sen yine xəstəxanaya get de. Burad düşüb səni paz deyəcəklər. Gecəm. Ala o bizim arxa, mənim arxamca gəlirdi o. Həkimdir.
Allah həkim, yox bu yox, bu həkim, Allah bu bu həkim deyildi. Sən qabağına həkim maşını keçdi. Həkimə gedirik, həkimə, həkimə. Həkim, həkim anı. Brat, işıq görürəm, brat. Salam həkim, həkimə getməliyə, həkimə. Hə, təcilidir, hə. Təcilidir, qaç, qaç, qaç. Tez, tez, problem yoxdur, dedim. Bu şəhəri sevirəm, hamı çox. Ala rulun arxasına, ala rulun arxasına min. Ala. Camatın maşını vurdu. Nə görsən adam necə şeydi ki, xeyirxahdır ki, sən butulkaya tuturmadı. Ala da gözdə görməyə bilədi. Heç görmədi bu maşlardan gəldi oradan. Bu deyil ki. Ala həkim maşını getdi. Brat, işıq görürəm, brat, işıq görürəm. Haradasan sən? Nahid, ışıq görürəm, Nahid. Amına gətirə gətir. Nahid, ışıq görürəm, Nahid, pisəm. Işıq gör, ışıq görən tərəfə getmə. Işıq tərəfə getmə, yaxşı? Pulum var cebimdə, ona görə getmirəm ışıq olan yerə. Gəbra, gəbra. Ha, çəmərim. Gəl içəri, gəl. Gəl, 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 qardaş. Babaş, babaş, qoy olan yerə, babaş. Xəstəni bıraxın, zəhmət olmasa. Brat, ayaqlarımı istəyirəm, brat. Qırağa köçün, qırağa köçün. Helə olduqda xəstəni avar yerindən tərk etməyin. Həkimlər gələcək, həkim olmadıqda tərk etməyin, zədələnə bilər. Qırağa köçün, onu qoy, hamı bu sürəyə çəkin. Bıraxamıram səni. Ay, yavaş, yavaş. Orada olur. Nə oldu buna? Pasiyyət yaxşı nəfəs ola bilsin, parolanı. Apar içəriyə üçün. Təşkil edəcəyik. Girmin, girmin içəri. Brat, polları silirəm. Yox. Haradasan sən? Hə, qara. Apardılar məni, həkim. Buradayım. Qucağına alıb axtardılar. Hə, hə. Sakit də. 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. 1, 2, 3. Gəldim, uzanın siz bura, uzanın cəhmət olacaq. Ha, ha, həkim bəy, həkim bəy, çox sağ olun. Boş eşim, mən məsələt alıb gələcəm. Sən əqlə saxlayacaq, şəxsə olun, qədər. Gəl məndən cəhmət. Hə, gəl. Xəstəyən olmuşdu, xəstəyən yaxınları haradadır? Xəstəyən yaxın, oradadır. Xəstəyən yaxınları haradadır? Babaş, xəstəyən yaxınları haradadır, gəl də. Babaş! Qardaş, narkozun təsir edib bilirəm bu bax. Yaxşı olar. Babaş, yad planetli görürəm, babaş, xilas elə məni! Ay, qəqə nə yadlar etdi bu baskı, korona ilə nə qədər başıma baskı tanıbıcaq. Ha, onda özürü sayın qardaş. Ha, siz yad planetliyə çox oxşuyursunuz qıraqdan. Elə bildim bu dərmanların təsiridir falan. Yox, yox qardaş, yox, yox, başa düşdüm. İndi təzə narkoz almışsa, biraz da bəlkə də göz efekti görür. Ha, ayaqlarımı da hiss eləmirəm. Sağ ol, çox, çox. Ala, nə baş verir, ala? Dincəldiyiz, rahat. Ha, həkim bəy, çox sağ olun. Nə olmuşdu? Nə olmuşdu, belə yaralanmışdınız? Aha, bu, biraz içmişdik. Bilirsiniz, içki adamın başını əldən alır. Biraz içdik, biraz... Ha, bəli, bəli. Yaxın dostum idi, yaxın dostumla kiçik bir mübahisə yaşadıq. Bir dəqiqə. Yəni, davələmiş. Aha, bəli, kiçik bir mübahisə oldu içki nəticəsində. O da ki, hər şey ingilislər demiş, cool. Hər şey əladır, yəni sağ olsun, gətirdi. Ödəniş də elədi mənə hətta, yəni cibimə pul da qoydu, arada xəbərim olmadı ki. Həkimlərdə nəzər alıq. Yaxşı. Bu bir də zəhmət olmasa, əgər şəhərdə həkim varsa, sizə də aiddir. Yaralanmışsınızsa və ya yaralı görmüşsünüzsə, qoymayın yerindən tərpətsində. Yəni, həkim öz gələcək. Məsələn, biz dağın başına gedirik, basa-basa burdan. Bir də gördük ki, adam yəni, götürüb xəstəni gətirir xəstəxanaya. Həm onun pulu gedir, həm də bizim əqdəyik içəsində. Aha, oldu həkim bəy, oldu. Çox sağ olun. Tə
Nəzərə alaraq gələn dəfə üçün bəli. Qalxa bilərəm? Hə, hə, gələ bilərsən. Ha, çox sağ olun. Yəni bura həkimlik dövlət dövlət yeridir bura, dövlət müəssisəsidir. Yəni belə bir şeylə qalaqam. Qardaş, toyğun budu qal. Toyğun budu qal. Üstündə. Nə desən, yaxşı qoçuşu səhv deyir. Hə? Nə ayır? Hər vaxt xeyir. Ağzını diriymiş. Səbətdən oyandım. Hər vaxt xeyir. Oyandım, sağ ol. Ey, təptəzəyəm, bilirsən? Dincəldim də. Hə, qardaş, sağ ol. Şeyanı, babaş hanı? Babaş hardadır, bilmirəm. Babaş şeylə soruşda soruş gedir. Babaş hardasan? Ay da yaşıl maşın hanı, balaca maşın. Ha, gördüm. Babaş sürüb, yaxın babaş sürüb. Bu həmin xəstədə oyur görəsən. Ha budur, xəstə budur. Salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Babaş, necəsən babaş? Sağ ol. Aynı bu. Həqiqət sorğuya çəkiblər. Ha, sağ ol. Boynum aşağıdır. Onu araşdırırlar, həkim çağırdı onu. Ay necə, təqdim eləyə bilərsiniz Zəhmət olmasa, vəsiqəncə baxa bilərəm. Hələ bir nəzə Zəhmət olmasa, bunlar da məşğul oynayam, mən bir tən hazı ilə bir sözüm var. Hazı ilə siz Zəhmət olmasa, Salam, hə, yenə bağlı idi problemimiz. Gözləyəcəyəm. Problem deyildi, sadəcə bir az içki ilə türlər demiş abartdıq. Bilirsiniz də içki adam başını əlindən alır. Bir az kiçik mübahisə yaşadıq. O da yaxın dostumdur, qardaşımdır, sağ olsun. Ödəniş də elədi. Xəstəxana yatırımını falan. Aradakı bütün problemi həll eləmişik, yəni. Bir şikayətçi deyiləm. Aydın da onu. Nəsə bizim edəcəyimiz bir şey var. Can sağlığı. Sadəcə virusdan qoruna bilərsiniz, özünüzə yaxşı baxın. Oldu, çox sağ ol. Şəhərdə təhlükəsizliyi saxladığınız üçün, yəni bir daha təşəkkürlər. Oldu, çox sağ ol. Sağ ol. Babaş bəy, getdik içməyə. Alıq, gör nə deyirəm. Oturma aşağı. Getdi, getdi içməyə, brat. Alıq, pul ödədin? Yox. Nə qəşəng yalansın olasın. Brat, nə gözləyirsən məndən? Abi, mənə deyirlər ki, hələ bir döymüsən, maşınını da hələ qorxuna salmışsan. Ha. Hələ gəlməsəydin, vəziyyətin çətin idi, yaş idi. Ala, gördüm, dedim içki söhbətini soxdum. Burada, brat, bizdə başlayanda içkidən başlayırdı hər şey. Nahid anı gözdə görürüm, Nahid orada. Nahid girdi bayaq polisə, polis gördü, girdi bayaq polisə. Onu desin polisə, nəsəm. Yavaş, yavaş deyilmə, deyilmə, heç deyilmə. Gəl. Nahid. Mən öz maşını neyliyəm? Gəl, sürüm, xoşuma gəlsə. Ala motosiklet alır, ala putana burdadır. Qara, sən də varlı sən. Mənə baş, pardon. Ala maşınlara bax sən can, pisikirəm. Ata, maşını burdan çıxar, mən zəng edəcəm Nahidə. Nahid puta burdadır, görmürsən sağımda. Da, aynadan bax, aynadan bax çölə. Motosiklet alır. Aha, indi gördüm. Babaş, bir dənə baxım şeydir, septim, baxımına gələm, yaxşı? Burad, nəyə baxırıq? Motosikletə baxım mən, sürüm görüm nətərdir. Yaxşı. Haa, okey. Burad, superkar neçədən başlayır? Superkar istəyirəm bir dənə. Gedib baxarıq, katalog edib baxarıq. Yaxşı, davay. Nə qədər pulum var ki, səndə çıxmaz? Ala, 53 minim var da, burad. Gedək, amam bir... Nəyini bıraq, nəyini bıraq? Ama avarikanı yandırmışam da, gözlə. Daha keçdim şeydən, ışıqdan. Ama yığdırıb da, ha, onu da biləsən. Öz ağa. İçəridə ben oluşurum. Aa, polis de o. Ala, ha. Ay, bilə. Cərməyə düşdük. Sağa be, sağa be. Hoş. Azərbaycan yaxınlaşıram sizə, bir dənə maşın qırmızıdan keçirəm, bir dənə cəmləsin yazım gəlir. Ölülüyə qırmızı. Ala, yox, alınmış. Belə qırağa maşını zəhmət olmasa, düşün aşağı. Aha. Nə yəsə xəyət? Maşını, dəyəm. Tak, burada yaxşıdır.
Ha ha ha. Ay böyle. Her vaxtın sır polis bey. Salam aleyküm. Cəzəmətimiz sürücü bəs qazet təqdim edin. Polis kapitanı Əli idi siz adlayın. Yol hərəkət qaydana pozluğu üçün cərimə edirsiniz. 2 dənə. Mən gördüyümə görə 2 dənə qırmızı ışıqdan keçdiniz. Aha, aydındır. Ayala. Vəsqəmiz yerində deyil. Söz müdafiəmə deyə bilərəm ki, vəsqəmi sizə göstərdim. Müdafiəmə deyə bilərəm ki, sonuncu işığı son saniyələrdə keçdim, yolun ortasında saxlaya bilmədim. Olar, olar. Ona görə onda sizə bir dənə cərimə yazacaq. Bir işıq. Siz 2 dənə də keçmişsiniz, ha? Ha, bəli, bəli. Sizə bir dənə yazacaq. Dediyinizə görə təbii ki, ha. Gəldi sizə, nəsə faktura. Ha, bəli, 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 gəldi. Ha, oldu, çox sağ olun. Bir də bu maşına dəymiş şeydə, xəsarətdə sürmündən maşın. Bəli, bəli, biz bu mexanika hal-hazırda yollanırıq təmir üçün. Sol ışıqda yanmır, səhv eləmirəmsə. Ha, bəli, bəli, elə ona görə bəli, mexanika görə gedirik, elə mexanika yolda. Hə, oldu, çox sağ olun. Oldu, siz sağ olun, sağ olun. Bu nə mədəni dialekti idi, alam? Kəmər tutaq. Sır. Hala qırmızıdır. İkinci dəfə cərimə eləməyətdi. Qırmızıdır burad. Hala yaxşılı idi. Polis özü sürdü getdi. Polis olar. Şimdi olar. Burad qırmızı ışıq niyə dəyişmir? Salam aleykum. Aleykum salam. Salamlar. Salam. Artıs bayaqlandı. Aa Dəniz sən tanımadım bir anlıq. Motosikletdə gəldim. Hə. Biz heç nə bən deyim də səni. Bu Babaş bəy işdi biraz mənə həsarət elədi altca. İndi polis cərmələdi bizi burada dayanmışıq. İşığı gözləyirik, işıq da yanmır, yaşıl işıq nəsə. Hə. Gəl istəyirsən, hə sən motosikletdə gəl. Biz gedirik, biz həm hara? Biz gedirik marketə bu dəqiqə. Bir də oradan sonra da paltarımı gedim dəyişim. Ha, şey gelip toplana sohbet edeyim. Ben de bir sohbet edemelik ya. Bu arada nömrəni verebilirsin. Sen bayaqdan aktarırım ya. Ayda 1300 ödedim cermiye. Gel bir tane süre yolu keçek. 1300 bilet. Aa. Uy, Burad, deyim sana, 935, çıxaq, 6748. Bu şəhərə nə vaxt gəlirəm? Cərmə yazırlar da mı? Da sanki. Ay, xəstəxanadan uzaqlaşan kimi qırmızıda keçdim, 1300 içim oturdu yenə. Gördüm siz, Qazandım gedir cərmələrə. Septembr səs gəlir, sən gəlir. Septembr yox, septem, bu gəlmir sanki, yox. Septem. İndi nəyət gülmə, mən özüm elə asan olsun deyə dedim də. Mən mata girdim. Hə, şey, bir dənə deyəm, neçə versən maşını? 935 deyil. Nə qədər dengin var sən? Brat, mənim dengim azdır. Yəni, başqa planlarım da var dengiyə, bir söhmət ələdə brat. Polis cərmələrinə verəcəm. Ha, yaxşı brat. İndi mən sənə deyim, sən tanışırsan da, baxma. Ha. Öz qiyməti 40 min. Ha. Yığdırmasına da elə 40 min vermişəm. Saysam düzdürmü? Ha. Ha. Sən yığdırmasına dəymirəm mən. 30 min verərsən. Aa, baba bu gözəl bablar. Bu əsl hörmət şeydir. Başırsan brat, bir dənə sən. Əslində brat, 150 minə satmam bu maşını. Nömrəsinə bax, ona görə. Ha. Amma Mr. Bin'in şəxsi nömrəsidir. Ha, maşını da elə o özündən götürmüş. Yəni demişəm ha bas da gördüm. Ha, yəni maşının nömrəsini üstündə götürmüsən. Mənə başa düşmədi amma dedim ha, götürdüm, gətirdim. Ha, aydın. Mən sən bunu necə format eləyək maşını? Desən 61-ə göndər 30 min. Ha, sən mənə necə bunun şeyini verəsən? Verəcəm, narahatma. Ha, yaxşı. 61-ə? Dəniz, brat, bağışla bir dənə bu tez ödəniş edeyim. Ha, problem yoxdur, rahat ol. 61-ə 30 min, ha. 30, 29.999 yox, 30 min. 1 dollar mənə atar. 1 dollar,
Qəşəy, bax, əsl alvarçıdır. Baba, şaxşıyır, ha, baba. Burad, gəldi mi pul? Qəşəy. Aa, mənə göndərməm sən. Bu da ticarətin bir yolu deyib. Aa, yox, ə, sağa göndərmişəm, 61. Nəsə, mənə satılır. Sən indir də söhüş çıxır da burada. Bilsən, mədəni şəhərdir, mədəni şəhərdir. Çox pis insansan, brad. Sən mən bir dərd düşücə başladın. Aa, yaz, qutar, şey göndərərsən, sənəd göndərərsən sonra. Gəl maşını verir, bəkə maşını verir. Ha, gəldim, ara gəldim. Yan burda. Yan burda. Yürəyəm ağrı, buna nə qədər pul vermişdim. Brad, gözəl işlər üçün verirsən maşını mənə. Amma maşını dəyə satıram sənə də, xeyli olsun. Öpürəm, brad. Özüm milyoner adamsan. Bir klub sürmək istəyirdim, sür gəl. Həqi? Aha, sür. Baba, şey, sərmənlər mənlik deyil, ha, yəni, növrəsi deyəcək. Səbdən maşını verin, yan maşını verin sənə. Dayandım. Mənim ayağım sıxır burada, dizim dəyir bir-birinə, bəyənmədim. Hala dizini qatda yumuşaq yerinə sox. Aydın neçədə aydın? 56 Burad. Burad, mən elə gəlir, yoxsa şəhərə yeni köçənlər çoxdur? Var. Şöyədə maşını səndə keçir. Aa, öpürəm, Burad, öpürəm. Bax, səndən sifdə aldım. Mən sən bir dənə nömrəm deyim, zəng yedə mənə. Yaxşı, sən... Maşını lıyla açırsan, lıyla keyt deyirsən. 540, sıx, 98, 81. Hə, dinən. Bir an gözlə, başım qarışdı. Şey, gözləyim bilən. Şey, günəş bir dənə... Günəş nə ilə, dəniz. Pardon. Nömrən... 500 gün. 98-81. Ha, bəylər, bir dən bir siz nə eləyək? İndi bu dəqiqə gedirik biz şeyə, maqazinə, yol üstü. Maqazinlərdən pulu yatırım, oradan da şeyə gedək, bu babaşın dediyi poligona. Yəni, arxamızda gəlin. Onda ən yaxın, tüpələm düz, ən yaxın marketə gidiyorum. Bakarın, axırda gələn nubu.